Naxçıvan Muxtar Respublikasının Babək rayonu Uzunoba gölündə batan şəxsləri xilas etməyə çalışan fədakar polis əməkdaşı boğularaq həyatını itirib. Xidmətdən kənar vaxtı ailəsi ilə həmin gölün kənarında istirahət edən 1982-ci il təvəllüdlü polis serjantı Quliyev Vüsal Əbülfəzoğlu suya atılaraq göldə boğulma təhlükəsi ilə üzləşən 13 yaşlı uşağı xilas edib. Daha sonra uşağın anası 1984-cü il təvəllüdlü Aslanlı Səadət Elman qızını xilas etmək istəyərkən polis əməkdaşı da onunla bərabər suda boğularaq ölüb.